Azərbaycan vaksinlərin inkişaf etmiş və inkişaf etməkdə olan dövlətlər arasında qeyri-bərabər və ədalətsiz şəkildə bölünməsi məsələsi ilə bağlı BMT-nin İnsan Hüquqları Şurasında Qoşulmama Hərəkatı adından qətnamə layihəsi ilə çıxış etməyi planlaşdırır. Bunu Prezident İlham Əliyev İqtisadi Əməkdaşlıq Təşkilatının 14-cü onlayn zirvə toplantısında çıxışı zamanı deyib. O təşkilata üzv dövlətləri həmin təşəbbüsü dəstəkləməyə dəvət edib. Pandemiyanın ilk günlərində biz Ümumdünya Səhiyyə Təşkilatı ilə sıx əməkdaşlıq edirik. Biz Ümumdünya Səhiyyə Təşkilatına 10 milyon dollar həcmində könüllü maliyyə yardımı etmişik. Azərbaycan koronavirusla əlaqədar dünyanın 30-dan artıq ölkəsinə humanitar və maliyyə yardımı edib. Azərbaycan yanvar ayının 18-dən peyvəndləmə prosesinə başlayıb. Biz regionda peyvəndləməyə start vermiş ilk ölkələrdən biriyik. Biz vaksinlərin inkişaf etmiş və inkişaf etməkdə olan dövlətlər arasında qeyri-bərabər və ədalətsiz şəkildə bölünməsini pisləyirik. Azərbaycan COVID-19 pandemiyası ilə mübarizədə qlobal səyləri səfərbər edən ilk ölkələrdən biri olmasına baxmayaraq, bugün ədalətsiz vaksin bölgüsü ilə üz-üzədir. Belə ki, dünyada COVID-19-a qarşı hazırlanmış peyvəndlərə ədalətli əl çatanlığı təmin etmək məqsədi ilə yaradılmış COVAX mexanizmi Azərbaycanın bu platforma çərçivəsində Pfizer-BioNTech vaksinlərini əldə edəcək 18 ölkə siyahısına daxil edilmədiyini bildirib. Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən verilən məlumata görə 29 yanvar tarixinə dək peyvənd proqramına başlamış iştirakçı ölkələr Pfizer-BioNTech peyvəndlərinin birinci müstəsna paylanma mərhələsinə daxil edilməyiblər. Artıq icbari tibbi sığorta üzrə Dövlət Agentliyi COVAX-ın bu qeydinə narazılığını ifadə edib. Bu əsaslandırma aydın deyil və bununla bağlı müddialar heç bir hüquqi sənəddə və rəsmi yazışmalarda öz əksini tapmayıb. Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrini nəzərə alaraq vaksinasiya strategiyasını təsdiqləyib və vaksinləri qəbulu üçün bütün texniki tələbləri yerinə yetirib. Agentlik mövqeyini COVAX-a göndərilən rəsmi məktubda bildirib və təşəbbüskar qurumları qərara yenidən baxmağa çağırıb. Bunu göstərir ki, inkişaf etmiş ölkələr və onların bütün texnologiyaları əlində cəmləşdirmiş, yəni vaksin istehsalı texnologiyalarını əlində cəmləşdirmiş şirkətləri öz öhdəliklərini həyata keçirmir. Və bu öhdəlikləri həyata keçirmək hansısa bir texniki proses, hansısa bir istehsal prosesi ilə əlaqədar deyildir. Həmin dövlətlərin vaksin ədalətsizliyindən istifadə etməsinin bir göstəricisidir. Belə ki, bəzi ölkələr öz ehtiyacından 2-3 dəfə artıq vaksin stoku, vaksin ehtiyatı yaradırlar. Bütün bunlar da onu göstərir ki, təməl bərabər hüquqların insanlar tərəfindən həyata keçirilməsinin önəmini qeyd edən beynəlxalq təşkilatlar və super güclər real həyatda, real işdə isə insanların həyatı və təhlükəsizliyi, sağlamlığı hətta ön planda olduqda belə özlərinin sırf korporativ və milli maraqları ön planda tuturlar və öz cümlədən də bu milli maraqların digər insanların haqlarını, digər insanların ən böyük haqqı olan yaşama və sağlam yaşama haqqını pozsa belə yenə də dediyimiz kimi millətçiliyə, ədalətsizliyə və öz mənafeyini ön plana qabartma hisslərinə qapılmış bir dövlətlər olduğunu və beynəlxalq təşkilatların bu barədə də heç bir addım atmamasının bir şahidi olduq. Azərbaycanın vaksin istehsal edən müxtəlif şirkətlərlə uğurlu əməkdaşlığı nəticəsində ölkəmizə Çin dövlətinin istehsalı olan CoronaVac vaksinlərinin gətirilməsi təmin edilib. Artıq yanvarın 18-dən ölkədə peyvənd prosesinə start verilib. Bu onu göstərir ki, biz beynəlxalq öhdəliklərdə öhdəçilik götürmüş beynəlxalq təşkilatlara ümid olsaydıq, o zaman əhalimiz vaksinasiyada digər ölkələrdə olduğu kimi geridə qalmış olacaqdı. Buna baxmayaraq, Azərbaycan ölkə prezidentinin rəhbərliyi altında müvafiq səhiyyə strukturlarının əlaqəli fəaliyyəti nəticəsində biz doğru düzgün strateji addımlar attıq. Zamanında müvafiq müqavilələr və o cümlədən də vaksinlərin Çin şirkəti Sinovac'ın istehsal etdiyi CoronaVac vaksinini idxal etməklə və zamanında vaksinasiya prosesinə başlamaqla nə dərəcədə doğru düzgün addım atmağımızı bir daha bu sübutudur. Qeyd edək ki, Real TV olaraq COVAX-la da əlaqə saxladıq. Bizə bu mövzu ilə bağlı müsahibə verəcək şəxsin olmadığı bildirildi.
Ümid edək ki, COVAX bütün üzv ölkələrlə əməkdaşlığı ədalətli şəkildə davam etdirəcək. Növbəti mərhələdə təxirə salınmadan başqa üzv ölkələrlə bərabər Azərbaycanı da peyvəndlə təmin edəcək.